Bölgelerde Novru şənlikləri keçirilir. Adət ənənələrimizin qorunması və təbliği baxımından da əhəmiyyətli olan bu şənliklər Novruz personajlarının maraqlı çıxışları öz fəaliyyət kollektivlərinin ifaları ilə yadda qalıb. Salyanda Novruz şənliyi kütləvi gəzinti ilə başlayıb. Müxtəlif üslubda və janrda olan əl işlərinin sərgisi və xalq sənəti nümunələri ilə tanışlıqdan sonra çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov Bahar bayramı münasibəti ilə sakinləri təbrik edib. Qeyd edib ki, xalqımız ruzi, bərəkət bayramı olan Novruzu qadağalara baxmayaraq, qoruyaraq bu günümüzə çatdırıb. Çıxışda Azərbaycanın mədəni irsinin qorunması və dünyada tanıdılması üçün dövlətin və Heydər Əliyev fondunun həyata keçirdikləri layihələrin əhəmiyyəti qeyd edilib. Rayonun musiqi kollektivlərinin aşıqların ifaları, məktəblərin söylədikləri şeirlər bayram tədbirinin təravətini daha da artırıb. İdmançıların və səlyanlı pəhləvanların nümunəvi çıxışlarını tamaşaçılar alqışlarla qarşılayıblar. Bayram tonqalı qalanıb. Kosa, Keçəl və Bahar qızın meydana gəlişi bayram uqatına əlavə rəng qatıb. Şənlik konsert proqramı ilə